Əməkdaşlarımız elə ötən axşamdan Alxanlı kəndinə ezam olunublar. Hazırda bizimlə birbaşa bağlantıda xüsusi müxbirimiz Rüfət Həmzəyevdir. Salam Rüfət, indi vəziyyət necədir? Bəli, hər vaxtınız xeyir olsun. Hal-hazır ki, vəziyyət ondan ibarətdir ki, aidiyyatı strukturların əməkdaşları hadisə yerinə baxış keçirirlər və gündüz saatları olduğuna görə hadisənin yeni təfərrüatları meydana çıxır. Yeni təfərrüatları deyə bura erməni vandalizmini, erməni vəhşiliyini sübut edən yeni faktların əlavə olunmasını nəzərdə tuturam. Məsələn, onların bir neçəsini hal-hazırda əyani şəkildə sizə göstərəcəm. Gördüyünüz kimi, radiusda yalnız təsərrüfat sahələridir və yaşayış məskənləridir. Belə ki, bu kənddə sıx məskunlaşmış əhali yerləşir və atılan mərmilər, yəni mərmilərin koordinatları onu deməyə əsas verir ki, burada hədəf kəndin dinç əhalisidir. Gördüyünüz bu qəlpələr, iri çaplı silahın, minatan qumbaranın qəlpələridir və bu radiusda bir neçə belə qəlpə aşkarlanıb. Biz sizə digər bir əyanı faktı göstərəcək. Belə ki, gördüyünüz kimi yenə də yaşayış sahəsidir və yaşayış sahəsinin, yaşayış evinin divarları qəlpə ilə tamamlanıb. Baxın, burada və digər qəlpə yaşayış binasının divarına dəyərək yerə düşüb. Lakin bütün bu faktları nəzərə alsaq da kənddə həyat öz axarı ilə davam edir və burada heç bir ruh düşkünlüyündən söz gedə bilməz. Azərbaycan televiziyası olaraq biz gecə saatlarına, yəni hadisə baş verdiyidən hadisə yerindəyik və rayon rəsmiləri, aidiyyatı hüquq-mühafizə orqanlarının rəsmiləri, eləcə də kənd sakinləri bizə dəfələrlə müsahibə verirlər, öz təəssüratları ilə bölüşürlər, öz fikirlərini deyirlər və burada yalnız 3 istiqaməti deyə bilərik. Kənd sakinləri, ali rəhbərliyi, ali başqamandana, Prezident İlham Əliyevə inanırlar, dövlətin qüdrətinə inanırlar, eləcə də Azərbaycan ordusunun qüdrətinə inanırlar. Biz indi hal-hazırda kənd sakinlərindən bir neçəsi ilə öz müsahibəmizi davam etdirməyə çalışacaq. Hər vaxtınız xeyir olsun. Buyurun, hadisə ilə bağlı fikirlərinizi alaq. Hadisə, mən İsmailov Vəliyyət, Alxanlı kənd sakini, şəhid atasıyam. Demək olar ki, bunlar istədiyi vaxtı atırlar. Keçən il aprel döyüşlərində də belə atırdılar, bizi dinçliyi verimdən ona baxmayaraq biz qorxmuruq, öz təsərrüfatımızla məşğuluq, biz Ali Başkomandanı arxeyiniq, ordumuzu arxeyiniq. Ali Başkomandan mənim 70 yaşım var, nə vaxt əmr versə, hamımız bir nəfər kimi döyüşə hazırıq. Qorxumuz yoxdur bizim. Dünənki hadisədən sonra kənd sakinləri arasında kəndi tərk etmək filan oldu mu? Mən Alxanlı kənd sakini Rüstəm Rəhman. Günəki hadisədən sonra heç bir nəfər də kənddən kənara uzaqlaşmayıb. Əksinə, kənarda olan Alxanlı vətəndaşların hər biri toplaşıb bura. Çünki biz yoldaşlar deyən kimi həmişə vərdişkarıq ki, biz onların atdığı mərmilərdən, güllələrdən heç bir qorxumuz yoxdur. Təsərrüfatımızla məşğul, yəni görə bilərsiniz o tayalarımızı, biçilmiş taxıllarımızı və bu döyüşlərə biz vərdiş olmuşuq. Və keçənlərə, aprel ayında da bizim bir vətəndaşımız, Alxanlı kənd sakini Kərimov Elvin yaralanmışdı. Bu günləri biz şəhidlərimiz sahibə və bazımız sahibə və onun körpə nəvəsi Zəhranın yas dəfn edib gəlmişik. Bu hər bir vətəndaş öz təsərrüfatı ilə məşğuldur. Yəni siz əgər maraqlı olmaq üçün yəni təsərrüfatlarımıza gedə baxa bilərsiniz və bezərmə işlərini davam elədiyini özünüz görə bilərsiniz. Və biz bu günləri ancaq Ali Baş Komandanımız, Prezidentimiz İlham Əliyevə o cümlədən ordumuza inanırıq və ona görə də biz ordumuzun arxasında durmuşuq. Ağsaqqal deyən kimi bu günləri Ali Baş Komandanın əmri verirsə, biz hər bir Alxanlı vətəndaşı, hər bir Füzuli vətəndaşı döyüşə hazır. 92-93-cü ildə. Təşəkkür edirəm və kənd sakinlərinin də qeyd etdiyi kimi təsərrüfatlar işlər öz axarı ilə davam edir və biz çalışacağıq ki, gün ərzində irəliləyən dərqələrdə və xəbərlərin növbəti buraxılışında həmin sahələrdən öz reportajlarımızı tamaşaçıların diqqətinə çatdıraq. Bu dəqiqə olan məlumatımız bu qədər idi. Ayşən? Rüfət, bir daha xatırladaq ki, bizimlə birbaşa bağlantıda Füzuli rayonunun Alxanlı kəndinə ezam olunan xüsusi müxbirimiz Rüfət Həmzəyev idi.